Yine sensiz günlerimden biridir. Mən yine tək, yine yalnız. Öyrənmişəm təkliyə. Sensizliyim mənə artıq doğmalaşıb. Dərdlərim mənə doğmalaşıb. Onlar sənin qədər vəfasız olmadı mənə. Sən məni bıraxsan da, dərdlər məni bıraxmır. Dərdim məni bıraxmır, hara getsəm, mənimlə gəlir. Onlar səndən vəfalıdır. Onlar səndən vəfalıdır, bir an belə məni tək qoymayır. Deyirlər, çox gülən insanın dərdi çox olur. Bax, mən o insanlardanam.